السلام عليك يا بنت رسول الله، السلام عليك يا بنت فاطمة وخديجة، السلام عليك يا بنت أمير المؤمنين، السلام عليك يا بنت الحسن والحسين. سلام عزيز uşaqlar. Hoş gördük sizi. Mən sizi bu gözəl məkandan Həzrət xanım Fatiməyə məsumənin müqəddəs hərəmindən salamlayıram. Mənim əzizlərim, biz Həzrət xanım Fatiməyə məsumə haqqında nə qədər danışsaq azdır. Axı fəziləti, kəraməti, isməti, iffəti saymaqla bitməyən bir xanım haqqında necə danışıb qurtarmaq olar? Amma biz bacardığımız qədər sizə Həzrəti xanım Fatiməyə məsumə haqqında məlumat verməyə, o xanımı bir az da olsa yaxından tanımağınıza kömək etməyə çalışacağıq. Salam olsun sənə, ey Allah vəlisinin qızı. Salam olsun sənə, ey Allah vəlisinin bacısı. Salam olsun sənə, ey Allah vəlisinin bibisi. Salam olsun sənə, ey Fatiməyə məsumə. Əziz uşaqlar, biz bilirik ki, insanlara onların ləqəbləri ya xasiyyətlərinə görə verilir, yaxud da gördükləri hər hansısa bir işlərə görə. Həzrət xanım Fatiməyə məsumənin də çoxlu ləqəbləri vardır. Məsələn, alimə. Alimə elmli və hikmətli xanımlara deyilir. Biz bilirik ki, Həzrət-i Məsumədə elmli xanım olur. Mühəddisə. Mühəddisə İslam peyğəmbərinin və imamlarının hədislərini çatdıran xanımlara deyirlər. Bu xanımlardan biri Həzrət-i Zeynəb-i Kübradır. Obrisi isə Həzrət-i Fatiməyə məsumədir. Biz İmam Hüseynin qızı olan Həzrət xanım Səkinəni də mühəddisə xanımlardan adlandıra bilərik. Abidə isə Həzrət-i Məsumənin digər ləqəblərindəndir. Həzrət xanım Fatiməyə məsumə ibadət əhli idi. Biz xanım Məsumənin Allah Taalaya necə ibadət etdiyi haqqında da hədisləri bilirik. Həzrət-i Məsumə Allah Taalaya çox bağlı idi və buna görə də ona abidə deyirdilər, yəni çoxlu ibadət edən xanım. Bəli uşaqlar, Həzrət xanım Fatiməyə məsumənin ləqəbləri onun fəzilətini bizə göstərir. Həzrət Fatiməyə məsumənin ən böyük fəziləti isə onun Peyğəmbər ailəsindən və Peyğəmbər nəslindən olmasıdır. Yaxşı uşaqlar, heç düşünmüsünüzmü ki, xanım Fatiməyə məsumənin ziyarəti nə üçün başqa imam övladlarından daha üstündür? Əlbəttə, biz bunun haqqında öncəki söhbətlərimizdə danışmışıq. Amma daha yaxşı olar ki, xanım Fatiməyə məsumənin ziyarətinin səbəbi və önəmi haqqında imamlarımızdan hədisləri sizə çatdırıq. Əziz uşaqlar, 6-cı imamımız Həzrət İmam Sadiq əleyhissalam Həzrət-i Məsumə haqqında belə buyurmuşdur. Allahın hərəmi Kəbədədir. Peyğəmbərin hərəmi Mədinə şəhərindədir. İmam Əlinin hərəmi Nəcəfdədir. Bizim hərəmimiz isə Qum şəhərindədir. Hər kim bizi ziyarət etmək istəsə, lakin buna nail olmasa, bizim nəslimizdən olan mənim nəvələrimdən Fatimə adlı bir nəfərin məzarı Qum şəhərində olacaq. Bu zaman onun məzarını ziyarət etsinlər. Əziz uşaqlar, diqqət etməli olduğumuz bir məsələ var. O da budur ki, İmam Sadiq əleyhissalam bu hədisi buyurduqda, nəinki Həzrəti Fatiməyə məsumə, hətta atası İmam Musey Kazım əleyhissalam belə dünyaya gəlməmişdir.
Belə ki, Həzrət İmam Sadiq əleyhissalam xanım Fatimə-i Məsuməni ziyarət etmək istəyənlərə belə buyurur ki, hər kim Fatiməni ziyarət etsə, bizi ziyarət etmiş kimidir. İmam Sadiq əleyhissalamın buyurduğu bu hədis onu göstərir ki, xanım Fatimə-i Məsumənin məhz Qum şəhərində dəfn olunması ilahi bir əmrdir. Əziz uşaqlar, müqəddəs İslam dinində elmə və alimə böyük əhəmiyyət verilir. Beləliklə, alimlər bizlər üçün örnəkdirlər. Biz onların əməllərindən nümunə götürürük. Belə nümunəvi alimlərdən biri də Ayətullah Mərəşi Nəcəfidir. Ayətullah Mərəşi Nəcəfi Nəcəf şəhərindən Qum şəhərinə köç etmiş və burada yaşamışdır. Ayətullah Mərəşi Nəcəfi Həzrəti xanım Fatimə-i Məsumənin ziyarətinə böyük önəm verərdi. Çünki o, atasından eşitmişdir ki, Həzrəti xanım Fatimə-i Məsuməni ziyarət etmək eyni ilə Peyğəmbərin qızı Həzrəti xanım Fatimə-i Zəhranı ziyarət etmək kimidir. Sanki Allah Taala Həzrəti Zəhranın izzət və cəlalını Həzrəti xanım Fatimə-i Məsumədə qərar verib. Beləliklə, Ayətullah Mərəşi Nəcəfi hər gün səhər tezdən sübh vaxtı Həzrəti xanım Fatimə-i Məsumənin ziyarətinə gələr və ziyarətin qapıları zəvvarların üzünə açılmağa az qalmış qapıda dayanardı. Çünki o istəyirdi ki, Həzrəti xanım Fatimə-i Məsumənin ilk ziyarətçisi olsun. Beləliklə də o ömrünün sonuna kimi hər gün sübh çağı Həzrəti xanım Fatimə-i Məsumənin ilk ziyarətçisi olmuşdur. Əs-salamu aleyhi ya bintəl-Həsəni vəl-Hüseyn.